Cəlilabad bəy Lənkəran rayon prokurorluqlarının bizə qarşı etdikləri pislikləri buradan yaymayım deyə hər iki prokurorluğun dəstəyi ilə və oğru tərəfin adamları mənim profilim işçisi şiddətli şəkildə şikayət edirlər. Bunun nəticəsi olaraq Facebook administrasiyası mənə müəyyən qruplarda çıxışıma qadağa qoyduğu üçün birbaşa çıxışı öz profilimdən davam elətdirirəm. Tanıyanlar bilir, media ilə yaxın olan çox adamlar bilir ki, Cəlilabad rayon prokuroru Tariyel Ələkbərov oğru adamların səslərinin, sübutlarının olmasına baxmayaraq qarşı tərəflə sövdələşərək oğurluğu 2 dəfə dalbadal, 2 dəfə dalbadal, bir dəfə 22 gün, bir dəfə də 6 ay çəkərək oğurluq faktını inkar elədi. Belə deyək, oğurluq faktı olmasına baxmayaraq o cinayət işinin başlanmasını rədd elədi. Biz isə boş durmadıq. Bütün bu qərarlardan, bu haqsızlıqlardan, baş verənlərin hər birindən biz baş prokuror cənab Zakir Qarolova, ölkə rəhbəri İlham və cənab İlham Əliyevə və xanım Mehriban Əliyevə sübutlarımızı və faktlarımızı təqdim eləyəndən sonra baş prokuror cənab Zakir Qarolovun qərarı əsasında Cəlilabad rayon prokurorunun çıxartdığı qərar ləğv olunub. İşin yenidən araşdırılması Lənkəran rayon prokurorluğuna həvalə olundu. Deməli, hörmətli dostlar, bir dəqiqə üzr istəyirəm. Gələn bildirişlərdən telefon yerində dayanmır. Ona görə mən bunu düzəltmək məcburiyyətindəyəm. Hörmətli dostlar, deməli, bütün bu baş verənlərin necə ədalətsiz olduğunu nəzərinə alan baş prokuror cənab Zakir Qarolov Cəlilabad rayon prokurorunun çıxartdığı qərarı ləğv eləyərək işin yenidən araşdırılmasını Lənkəran rayon prokurorluğuna həvalə elədi. Nə baş verdi? Mən o vaxtda müraciət eləyəndə qeyd etmişəm. Azərbaycan Reallığı səhifəsində və bir çox media bu barədə mənim çıxışımı yayıb. Mən qeyd eləmişdim ki, Elçin Məmmədovla, yəni Lənkəran rayon prokuroru Elçin Məmmədovla, Lənkəran Cəlilabad rayon prokuroru Tariyel Ələkbərovun yaxın dostluq münasibətləri olduğuna görə heç bir halda Lənkəran rayon prokurorluğu bu işi ədalətli araşdırmayacaq. İndi mən sizə Lənkəran rayon prokurorluğuna bu işlə bağlı aparılan araşdırmanın bəzi, belə deyək, səslərini sübut eləyəcəm. Deməli, orada mənim baş prokurorum, Lənkəran rayon prokurorunun birinci mavininin bizim ailəyə qarşı qərəzin, məni şantaj eləməsinə qarşı şantaj eləyən sübutları və faktları sizə təqdim eləyəcəm. Deməli, təsəvvür edin ki, işin gedişi ilə bağlı Lənkəran rayon prokurorluğuna zəng vururuq. Lənkəran rayon prokurorunun birinci mavini Vəli müəllim bizi şantaj edir ki, siz bura zəng eləmişsiniz bizi təhqir eləməyə. Aha. Bir dəqiqə üzr istəyirəm. Hörmətli dostlar, gəlin bunun əvvəlinə bir də qulaq asaq. Mənə deyir ki, birbaşa, deyir ki, bizi təhqir edirsiniz. Vəli müəllim, salam. Vəli müəllim, siz Allah, bu bir prokuror mavininə yaraşar vətəndaş üzünə ad qoy eləmək. Ay ki, siz əvvəl mən təhqir eləmək, ha? Yox, mən təhqir eləmək. İndi bu kimi yanaşma olan bir prokurorluqda bu ədalətli bir iş araşdırıla bilərmi? Həmin rayonla müstəndiq işləyən Təbriz adlı biri bizə zəhər vurur ki, İlqar evlərinə göndərdiyi pulu yerdən tapıb göndərib. Siz niyə narahatsınız? Başa düşmədim, hansı qanunla görülüb? Elçin Məmmədov, hansı qanunla görülüb yerdən tapılan pul? Kiminsə vasitə, kiminsə yerdən tapılan pul evinə göndərilsin. Mən başa düşə bilmirəm, siz orada rüşvət alıb iş görürsünüz, yoxsa hansısa qohumluq müqabilində iş görürsünüz. Etdiyiniz bu hərəkətlər elə bilirsiniz ki, belə qalacaq. Bu qərarı bir dəfədə Cəlilabad rayon prokuroru Tariyel Ələkbərov, rüşvət xor, korrupsioner Tariyel Ələkbərov çıxartmışdı. Həmin onun qərarını ləğv elətdirdik
Baş prokuror cənab Zakir Qarolov və ölkə rəhbəri cənab İlham Əliyevə müraciət olunandan sonra qərarlar ləğv olundu, göndərildi. Biz Allah qoysa tez bir zamanda ölkə rəhbəri cənab İlham Əliyevin diqqətinə çatdırmaq üçün prezident administrasiyasının qarşısında Xocalı rayon qaçqını olaraq bir qrup şəxslər yığışıb haqqımızı tələb eləyəcəyik. Bu günləri Tariyel Ələkbərov və Elçin Məmmədovun rüşvət alaraq bağladığı işin ucbatından bizim ailəmiz məşəqqətlər yaşayır. İnandırım sizi ki, bu günləri bizim ailə üçün ya Tariyel Ələkbərov, ya Elçin Məmmədov, ya da ki Paşinyan və Sarkisyanın heç bir fərqi yoxdur. Paşinyanın və Sarkisyanın bu ölkə olan nifrəti Elçin Məmmədovla Tariyel Ələkbərovun bizim ailə olan nifrətindən qat-qat azdır. Təsəvvür edirsiniz bu nədir? Bunlar bizi görəndə sanki qutuda ilan görürlər. Mən əvvəl qeyd eləmişdim ki, Tariyelin bizə qarşı olan münasibətinin arxasında nə dayanır? Ümumiyyətcə Tariyelin gözü götürmür. Xozalları görməyə gözü yoxdur. Nə var, nə var? Kimsə onun hansısa bir adamının işdən çıxarılmasına fərman verib, konkret olaraq cənab Ramil Subovanın qohumunun mu, yaxının mu, kiminsə işdən çıxarılmasının əmrini imzalayıb və o adamın Xozallara qarşı bir belə deyək, antipatiyası var, nifrəti var. Bizi görəndə sanki qutuda ilan görür. Baxın, mən indi burada bir səs qoyacağam. Səsə bir yerdə qulaq asaq. Cəlilabad rayon polis şöbəsinin əməkdaşı Vidadə Əhədov işi ilkin araşdıran qeyd eləyir ki, oğru İlqar Quliyev oğurluğu boynuna aldı. Mən də aktlaşdırdım, göndərdim Tariyel Ələkbərova. Tariyel Ələkbərovun müstəndikləri, oğru müstəndikləri həmin ərzəni dəyişərək 3-4 minin yerinə, 3-4 minin yerinə gətirib orada 100 manat pul əlavə eləyiblər ki, Cüey İlqar deyir, mən 100 manat eləmişəm. Tariyel Ələkbərov, yalancının balası ölsün, yalancının evi yıxılsın, yalancının evi dağılsın əgər sən işləri saxtalaşdırmamısansa. Bu günlərdə Elçin Məmmədov, səni kimi rüşvət yiyən biri də Elçin Məmmədov bu işləri götürüb, bu günləri ləğv eləyib. Allahdan qorxun, sizin bizə elədiyiniz pisliyi Zori Balayan eləyə bilməyib. Zori Balayan bütün hamımıza elədi. Xocalda olan, o ərazidə olan hər kəsə Zori Balayan pisliyi elədi. Amma siz hər kəsə pislik eləyir, həm siz tək bizə pislik eləyirsiniz. Sizin, mənim üçün, sizin Zori Balayandan, Sarkisyandan, nə bilim, Koçaryandan, Paşinyandan heç bir fərqiniz yoxdur. Paşinyan öz Qarabağ əhalisinin, Qarabağ terrorçusunun, Qarabağda döyüşən terrorçusunun anasının əlindən öpür. Onun məzarı üstündə baş əyir. Amma rüşvətlə evin, ailəsini qidalandıran bəzi prokurorlar, bəzi məmurlar, konkret olaraq Tariyel Ələkbərov, onun oğru müstəndikləri, Elçin Məmmədov, onun saxtakar müstəndikləri, evlərini idarə edənlər bu ölkə uğrunda döyüşən, canını bu ölkə uğrunda fəda edən bir Qarabağ qazisi olan atamı çərrətdi, öldürdü. Bəli, Tariyel Ələkbərov mənim atamın qatilidir. Çünki mənim atamı bütün bu baş verən proseslərin çevrəsində dünyasını dəyişdi. Bütün bu, belə deyək, təziklərə, hədələrə, şantajlara dözməyərək atam yataq xəstəsi oldu, dünyasını dəyişdi. Bu günlərdə Elçin Məmmədov Tariyel Ələkbərovun qərarını müdafiə eləyərək götürüb işi yenidən cinayət işinin başlanmasını ixtar eləyib. Elçin Məmmədov, o işin tərkibində deyirsiniz cinayət işi yoxdur. Yalancı şərəfsizdir. Mən bunu sizə deyirəm, bəli qorxmuram. Həbsdən nə qorxmuram? Siz həbs eləyib nə qazanacaqsınız ki? Zalımsınız, zalım. Sizin kimi zalımların harda olması, harda oturması mən qorxutmaz. Sizin arxanızda daydaylarınız varsa, sizin arxanızda duran bəzi haramxorlar varsa, hansı ki bəzilərin adını çəkmirsən, mənim arxamda Allahım var, haqqım var. Hamı bilir ki, mən ailəmizin haqqını müdafiə eləyirəm. Hamı bilir ki, mən ailəmizin başına gələn müsibətlərin uğrunda səsimi çıxardıram. Siz bu günləri işləri saxtalaşdırmaqla, Vəli müəllim, işi saxtalaşdırmaqla, üzümüzə telefon ad boy eləməklə, elə bil ki, mən kiminsə evinə zəng vurmuşam. Vəli müəllim, orada olan telefon nömrəsini mən internetdən götürmüşəm. Bəli, bu günləri mənim arxam yoxdur. Bu günlər ola bilsin ki, siz mənə arxa gözsüz görmüsünüz. Mənim həbsimə də fərman verdirə bilərsiniz. Amma bir şey unutmayın ki, siz zalım kimi tarixə düşəcəksiniz. Mənim oğurlarım, oğurluğu necə elədiyi səs yazsın burada qoyuram. Canlı yayımda hər kəs qulaq assın. Baxın görün, Cəlilabadda və Lənkəranla hansı oyunlar baş verir. Cəlilabad rayon prokuroru, evin rüşvətlə dolandıran Tariyel Ələkbərov, onun müstəndikləri Nurlan və Zərab Verdiyev, Cəlilabad Lənkəranın prokuroru Elçin Məmmədov, onun haramxor müstəndikləri, baxın görün hansı işi bağlayıblar. Hörmətli dostlar, biraz həyəcanlıyam, çox üzr istəyirəm. Ailəmizin başına gətirilən müsibətləri Allah heç kimin başına gətirməsin. Allah heç kimin başına gətirməsin. Bunlar bizim başımıza gətdiyi müsibətləri, inandırım sizi ki, heç kim bizim başımıza gətirə bilməyib. Mən isə bu ailənin fərdi olaraq
heç bir halda bizim ailəyə qarşı olunan baskılara, bizim ailəyə qarşı olunan bu mənəvi terrora heç bir halda susası deyiləm. Tariyel Ələkbərovunla, Elçin Məmmədovunla qanunsuz əməllərin ölkə rəhbəri Zənab İlhəmiyevin qarşısına bir daha faş eləyəcəm. Bəli, siz rüşvət xorsuz, siz korrupsiyonersiz, Elçin və Tariyel, siz rüşvət almasaydınız, oğurluq faktları fakt sübut olan oğurluğu burada bastırmağa çalışmazdınız. Bir yerdə qulaq asarıq, görərik, burada oğurluq faktı var yoxsa yox. Burada, hörmətli dostlar, İşi ilkin araşdan polis polkovnik leytenant Vidadə Əhədov danışır. Onun dalınca isə oğurların səsləridir. Bu kanal bir də yayılıb. Hörmətli dostlar, çox xahiş edirəm ki, hər kəs bu məsələdə diqqətli olsun. Biraz aqressiyam varsa, sizin hər birinizdən üzr istəyirəm. Amma bizim ailəmizin başına gətirilən müsibətlər heç kimin başına gətirilməyib bu ölkədə. Yəni, bu ölkədə mən hələ birinci dəfədir ki, belə bir şəhər rast gəlirəm ki, oğurların səsi ortalıqda ola, oğurların faktları, sübutları, oğurluq səsləri ortalıqda ola və onu kimsə ortaya çıxa bastıra. Buyurun, bax, bu diskdən mən bütün prokuror orqanlarına dağınıqmışam. Bakı Şəhər Prokurorluğuna, Baş Prokurorluğa, Cənab Rüstam Müsubova, Cənab Zakir Qarolova, bütün bunların hamısından vermişəm. Sadəcə olaraq, Tariyel Ələkbərov əvvəl Baş Prokurorluqda işlədiyindən, həmin bu diskləri zadıb, orada məktubla idarəsində oradan çıxartdırır. Hörmətli dostlar, bu Cəlilabad rayon prokurorluğuna ilkin araşdıran müstəndik Vidadə Əhədovla bizim aramızda başdan... Salam, məllim, salam. Vidadə məllim, bağışlayın, narahat edirəm. Bu İlqarın sizə verdiyi ilk ifadə var idi, ha, etiraf ifadələri. Mən həmin onun nüsxəsini almaq istəyirəm. Bir onun nüsxəsi sizə mən götürə bilərəm, bir də sizə arxivdə olmalıdır. Ön məndə yox, ön məndə azı olub, prokuratura da olub sizin işiniz. O da oradadır. Yox, bilirəm, İlqar... İki kopya yazılmış ki o. Bilirəm, məllim, bir daha İlqar sizə izahat verəndə pulu özü uğurladığını etiraf eləmişdi. Bunu siz mənə dəfələrlə dediniz. Hə. Hə, həmin mənə onun etiraf elədiyi həmin o izahat lazımdır. Həmin o etiraf elədiyi izahat hardadır, Vidadə məllim o. Qardaş, mən o işi bir şey eləmişəm də, onu uzun etmişsiniz. Onun için ki, prokuraturadan, o izahatı məndədir ki, mən onu göndərdim, o vaxt prokuraturu göndərdim. Yox, mən onu demək istəyirəm, Vidadə məllim. Deyirəm ki, İlqar sizə etiraf eləmişdi, işi təhif öz boynuna çəkildi. Adam o vaxt dedi ki, belə ki, də, mən şeylər orada deyilənlərə çox uyğun gəlirdi ondan. O, özü etiraf edir ki, mən filan şeyi götürmüşəm, amma təhsil özün deyirdi də, ətraf adamları yox. Hörmətli dostlar, qulaq astınız mı siz buna? Burada açıq-açığına görsənir ki, İlqar elədiyi oğurluğu orada polis şöbəsində boynunu alıb ki, mən oğurluq eləmişəm. İndi baxın, Cəlilabad rayon prokurorluğu həmin bu oğurluq səsin götürüb, bu oğurluq izahatını götürüb, onun yerinə 100 manat olan bir əlavə bir sənət dikib. İndi sual çıxır ortaya, bu günləri Cəlilabadda həmin o işin aparan Zöhrab Verdiyə və Nurlan Rahmanov bu günlər öz vəzifəsinin üstündə yenidən sənət dəyişməklə məşğuldurlar. Baxın, bu Cəlilabad rayon prokurorluğunun çıxartdığı qərardır. Bunu çıxardıblar. Deməli, iyun ayının 28-də biz bunu 9-cu ay ala bilmişik bu izah ərzəni biz oradan. Bizə vermirdilər. İndi bu günlə eyni vəziyyətdə Lənkəran rayon prokuroru qərar çıxardıb, biz həmin qərarı ala bilmirik. Ona görə ara bilmirik ki, onlar rüşvət verib canlarını qutarıblar. Təzdən Cəlilabadın prokuroru Elçin Məmmədov, qarşı tərəfindən rüşvət alıb dolanan Elçin Məmmədov bu günləri işin bir daha bağlanmasını istəyir. Ona görə qərarı bizə vermək istəmir. Bizə deyir ki, biz sizə qərarı göndərmişik, amma hansı ki bizim adresə, mənim əlimdə faktımla var, sübutumla var ki, heç bir halda biz olduğumuz yerə məktub gəlib çıxmır. Gələn məktublar hamısı qayıdır. Bu yaxınlarda apellyasiyadan məktub gəlmişdi. Apellyasiyadan gələn məktub da yenə geri qayıtdı. Mən burada, hörmətli dostlar,
İndi telefon zərətkəsi öldü, açılsın. Mən burada Lənkəran rayon prokurorunun elə müstəndiklərinin elədiyi saxtakarlığı bir-bir sizin nəzərinizə çatdıracam. Mən əgər burada ortalıqda cinayət faktı olmasa, mən Azərbaycan qanunlarına az çox başa çıxan adam kimi nə iki rayonun prokurorunu rüşvətxorluqda ittiham eləmərəm. Bəli, Cəlilabadın prokuroru Tariyel Ələkbərov rüşvətxordur, korrupsionerdir, rüşvətxor deyilsə, gəlsin sübut eləsin ki, bu cinayət işini necə bağlayıb və hörmətli Zakir Qarolov bu işi niyə təzdən ləğv eləyib, işi göndərib Lənkərana. Mən burada səslər qoyacam. Deməli, müstəndik, Lənkəran rayonun prokurorunun müstəndiqi Zamin Mehraliyev. Zamin Mehraliyev mənə deyirəm ki, bu işi niyə araşdırmırsınız? Deyir ki, bu iş Cəlilabadda araşdırılıb. Deməli, belə çıxır ki, bunlar cənab Zakir Qarolovun göndərdiyi ərzəni ərzə hesab eləmirlər. Sənəti sənət hesab eləmirlər. Sənət hesab eləsəydilər, əks halda, bunlar bu işi bu qədər laqeydcəsini araşdırmazdılar. Baxın, burada açıq-açıqına mənə deyir ki, Zamin Mehraliyev, indi onu da qoyacam, deyir ki, bir dəqiqə, aha, indi burada bir səs var. Mən Cəlilabadda iş olanda burada polisə danı çağırıb, polisə öz sözümü demişəm. Gəlin polisinlə mənim danışığıma qulaq asaq. Hörmətli dostlar. Hörmətli dostlar, eşitdinizmi? Qulaq astınızmı? Bu adam konkret olaraq bu adam bu oğrudan izahatı alıb göndərib belə deyək, Cəlilabada Cəlilabad prokuroruna bu iş dəyişdirilib. İndi mən sizə burada Cəlilabad rayon prokuroru, Lənkəran rayon prokurorluğuna olan bir çox prokurorluğuna olan aramızda danışığı qoyuram, qulaq asaq. Yo, işte, ben, sen, izah edin. Ben, ben için deyirəm. Siz burada çıxıb oyun oynuyorsunuz. Ne var?
Hörmətli dostlar, qulaq astınız. Bunu Pusatı bilinəm, Elçin Məmmədov da... Şahid ifadələrə girdirmədən, olmadan, şahidləri danışdırmadan, sən sorğu göndürmədən, sən araşdırmanı necə aparırsan? Şifayət qədər, material əvvəl özünüz bilirsiniz ki, zalaqdan faktor... Ha, sən ona baxsa o işi araşdırmışsa, sənə prokuror bu işin yarar verir. Sənə prokuror səni kimi 10 dənə adamı götürüb dək. Hörmətli dostlar, görürsünüz mü? Açıq-açığına, Lənkərana oyun gedir. Lənkəranın prokuroru Elçin Məmmədov özü kimi 6-7 dənə rüşvətxoru korrupsiyoneri yığıb ora, orada əsil mafiya kimi bir oyun qurub. Baxın, baş prokuror cənab Zakir Qarolov qeyi orada işi Cəlilabadda aparıldığın, natamam aparıldığı üçün işin yenidən araşdırılmasını Lənkərana həval edir. Orada Zöhraf Verdiyev deyir ki, bu iş əvvəl Cəlilabadda araşdırılıb. Baxın, görün, bu hansı ədalətə sığır, hansı bir yerə sığır. Mən sonda özümü ölkə rəhbəri cənab İlham Əliyevə tutaraq müraciət edirəm. Cənab Prezident, bizim ailəmizə başına gətirilənlər, belə baxanlara Qarabağda gətirilənlərə şükürdür. Ona görə ki, bu günləri iki rayonun prokuroru bizim ailəyə qarşı əsl soyqırım həyata keçirir. Bizim ailəyə qarşı təzyiq eləyir. Tariyel Ələkbərov kimi bir rüşvətxor, korrupsiyoner adam hər gün gün aşırı mən hədəliyir. Elçin Məmmədov onu kimi... Vəli müəllimin danışığın burada qulaq asanlar astı. Cənab Prezident, əgər bu ölkədə mənim bir vətəndaş olaraq elemental hüquqlarım bərpa olunmursa və bu günləri səsimi sizə çatdıra bilmirəmsə, müəyyən qruplar səsimin sizə çatmağının qarşısını alırsa, sizdən bir vətəndaş olaraq xahiş edirəm ki, bütün ailəmizin konkret olaraq mənim ölkə vətəndaşlığımı ləğv eləyin və ölkə vətəndaşlığımdan imtina eləyirəm. Çünki mən burada qalsam bu mübarizə ilə, bu qeyri-bərabər mübarizədir. Tariyel Ələkbərovun əlində bütün pulu, imkanı, sərvəti, hər şeyi, saxta da olsa bir kreslosu var, vəzifəsi var, rüşvət yesə də bu adam hər an hər dəqiqə məni öldürə bilər, bu adam hər an hər dəqiqə məni şərrətdirib, həbsələtdirə bilər, bu adamın təhdidindən, bu adamın hədəsindən mən demək olar ki, bura yığılmışam. And olsun Allahın birliyinə, mən paytaxtda yol çıxanla elədiyim ehtiyatı Qarabağda o ermənilərin gözü qabağında gəzənlə ehtiyat eləməmişəm. Çünki fikirləşirdim ki... Bugün hər an, hər dəqiqə başımıza gələnlərin hər biri... Başımıza gələnlərin hər birinə görə Cəlilabad rayon prokuroru Tariyel Ələkbərov, Elçin Məmmədov sorumludur. Mən özümü bir daha ölkə rəhbəri cənab İlham Əliyevə tutaraq xahiş edirəm ki, bizim ailəmizin başına gətirilən müsibətlərə görə, bizim ailəmizin başına gətirilən bu oyunları öz diqqətində saxlasın, bu işin ədalət. Bu yaxınlarda Prezident administrasiyasının qarşısında aksiya keçirəcəyik bundan bağlı. Çünki səsimizi ölkə rəhbərinə çatdırmağa imkan verilmir. Tariyel Ələkbərov və Elçin Məmmədovun yaxın adamları buna imkan vermir ki, biz öz fikirlərimizi Prezident administrasiyasına və baş prokuror cənab Zakir Qarolova, cənab Rüstəm Subova çatdıraq. Dəfələrlə cənab Rüstəm Subovun və Zakir Qarolovun qəbuluna yazılsaq da, belə deyək, bir mənalı şəkildə bizim görüşməyimizə şərait yaratmadılar. Sonra bizə məlumat çatdı ki, Cəlilabad rayon prokuroru Tariyel Ələkbərov baş prokurorda vaxtı ilə işlədiyinə görə onun əli məktublar idarəsinə girir və orada bizim gələn məktublarımızın hər birinin oradan çıxarılmasını Tariyel təşkil edir. Çünki bu ölkədə artıq bizim üçün yaşamaq həqiqətən təhlükəlidir. Baxın, borç yiyələri ilə problemlərimiz bir yana, iki rayonun prokurorluğunun elədiyi haqsızlığa görə səsimizi çıxarmışıq bir yana və mən inanmaq istəyirəm ki, bu ölkədə haqsızlıq, ədalətsizlik heç vaxt ayaq tutub yeriyə bilməz. Mən buna inanmaq istəyirəm. Xocalı Balaca rayonlu bu səslərə qulaq asanlar hər biri açıq-açığına görürlər ki, ortalıqda güclü oğurluq faktı var. Ona görə də mən bu boyda faktı bütün bu izləyən adamların gözündən çıxarmaq üçün ki, yox, axırda ədalət qalib gəldi, çıxarmaq üçün bu qərarın, Lənkəran rayon qərarından biz Bakıya gəlməsini istəyirik, Bakı şəhərinə buna baxılmasını istəyirik. Çünki əks halda bizim həyatımız hər tərəfli təhlükədir. Biz qarşı tərəflərlə problem yaşayırıq. Çünki
Qarşı tərəf borçiyələri ilə bağlı problemlərimiz var. Borçiyələri haqlı olaraq öz pullarını tələb eləyirlər. Pulları verilmədiyi təqdirdə indi bizdən şikayət edəcəklər. Amma oğurların səsi ortalıqda ola-ola bu günləri oğru ailə açıq-açığına himayə olunur. Mən indi çalışacağım ki, burada daha bir səs var. Onu diqqətinizə çatdırım. Hörmətli dostlar, mən sizə burada bir səs indi qoyacam. Deməli, oğurluğu eləyən İlqar Quliyev oğurların səsinə qulaq asın. Aha, qulaq asın. Hörmətli dostlar, bu telefon, əlimdəki olan telefon tez-tez söndü. Mən onu təqdim eləyə bilmədim. İndi o səsini o yerin təqdim eləyəcəm. Mən buradan, deməli, üzümü Cəlilabad və Lənkəran rayon prokurorluqlarına üzümü tuturam və onlara üzümü tutub yenidən haqqımı tələb eləyirəm. Siz deyirsiniz ki, burada oğurluq faktı yoxdur. Mən nə deyirəm ki, kim yalan danışırsa balası ölsün. Kim yalan danışırsa evinə vay kivən düşsün ki, əgər burada oğurluq yoxdur. Yəni, burada oğurluq yoxdursa, bə bu səslər nədir? Bu səsləri mən qanunsuz yazmışam, deyirsiniz. Birinci, bu səsləri mən özüm yazmamışam. Bu səslər evin gəlini olan, keçmiş gəlini, Ülviyə Quliyevanın öz telefonunu olan səs yazma proqramlarına yazılan səsdir. Yaxşı, deyəlim, səs qanunsuzdur. Səs qanunsuz yazılıb. Yaxşı, oğurluq qanunu mu olub? Burada oğurluq var ortalıqda. Siz bu günləri mənim səsim, bax, burada olan videomu götürüb, mənim burada sizə rüşvət xor dediyimlə bağlı Tariyel bəy elçin. Gedin müraciət elə bilərsiniz məhkəməyə. Yaxşı, necə olur? Burada olan səs yazısı, səs yazısıdır. Siz məndən icazə alıb götürmüşsünüz. Bu səsi mən deyərəm ki, o YouTube-dan və yaxud da Facebook sosial şəbəkəsindən. Necə ola bilər ki, bu sübut sayılır, o sübut sayılmır? Bəli, mən indi onu sizə təqdim edəcəm o səsin davamını. Orada o bacısı ilə danışır, bacısı ona ətraflı olaraq oğurluqla bağlı görün necə öz bildiklərini deyir. Yəni, bu nə qədər xəstədiyində biz bildiyimiz yaxşı.
Aha, bu deyir ki, heç kim bilməsin, heç kimə demə, dədəmi xəstədiyim biz bildiyimizi. O da deyir, hə, bilirəm də. Yəni, bizim keçmiş gəlinimizdən danışıq. İndi Elçin Məmmədov və Tariyel Ələkbərov, üzümü sizə tutuq deyirəm. Siz deyirsiniz, burada oğurluq yoxdur. Mən nə deyirəm, mən nə yalan deyirəmsə, mən şərəfsizəm. Siz yalan deyirsinizsə, elə kim yalan deyirsə, şərəfsizin yekəsi odur. Necə yəni burada oğurluq yoxdur? Və bu səs yazısı nədir? Və bu səs yazısı nədir? Baş prokuror cənab Zakir Qarolov bu səsin təqdim olunmasından sonra işi ləğv elədi, Lənkəran rayon prokuroruna həvalə elədi. Fikirləşdiniz ki, 11 ay aradan keçəcək. Bu ailə təzdən, belə deyək də, mübarizədən çəkiləcək dala. Ondan sonra bu iş birbaşa Avropa məhkəməsinə gedə biləcək bir işdir. Və gedəcək də, əgər ölməsəm sağ qalsam, mən ölsəm də məndən arxada bir 5 qardaşım var. Ölməsəm sağ qalsam, bunu Avropa məhkəməsində mən təqdim eləyəcəm. Bəli, vəkillə nə danışmışam. Buna görə fikirləşərsiniz ki, o boyda pulu hardan alırsan. Bilirsiniz, indi Avropa məhkəməsində iş təqdim eləmək üçün pula ehtiyac yoxdur. Ona görə pula ehtiyac yoxdur ki, vəkil bütün xərcləri məhkəmə qərarından sonra götürür. Və bunu mən təqdim elədiyim vəkil də bunu oynaya-oynaya verir. Çünki burada başdan ayağa cinayət var və Tariyel Ələkbərov da, Elçin Məmmədov da çıxartdığı qərar fakt sübut saxtadır. Yəni siz bu qədər Allahdan qorxmursunuz ki, gətirib bu işi bu qədər bu yerə dirəndirmisiniz ki, burada deyirsiniz ki, şey yoxdur. İndi mən sizə əlavə bir səs qoyuram burada. Salam. Mən salam, nə deyirsiniz? Bir dəqiqə üzr istəyirəm. Ki, mən sanki bunun evinə zəng vurmuşam. Adama deyərlər, qardaş, mən sənin evinə və yaxud da kiminsə mobilinizinə zəng vurmamışam. Mən bu zəngi dövlət idarəsinə zəng vurmuşam. Lənkəran rayon prokurorluğuna. Görün, müstəndik hansı tonla danışır vətəndaşla. Necə danışır? Vətəndaşın verdiyi suallara nə rəsmi sualımıza cavab vermirlər, vəsadətimizə cavab vermirlər, nə belə deyək, nə rəsmi sualımıza cavab vermirlər, nə telefon danışığımıza. Bu boyda hoqqabazlıq olmaz. Mən bütün səsləri yaydım. Dostumuz, jurnalistlər də burada baxıram. Canlı yayımda bizi izləyirlər. Mən sizin hər birinizdən xahiş edirəm ki, məni bu mübarizədə tək qoymayasınız. Başqa vaxt, bə, əgər səhər gedib intihar eləsəm, vəziyyət elə yerə gəlir ki, doğrudan da çox acınacaqlı bir vəziyyətdir. Mən tək quldurlarla deyil, quldurları himayə edənlərlə mübarizə aparıram. Baxın, quldurluq eləyənin biri oğru İlqar Quliyev, onun arvadı Nurdə Quliyeva, qızları Jalə, Ləman və Ülviyə Quliyevalardır. Bu 5 nəfərdən başqa mən quldurları himayə eləyən bəzi quldurlarla mübarizə aparıram. Baxın, bu günləri Cəlilabad rayon prokuror Tariyel Əkbərov, onun 2 dənə oğru müstəndiqi Zöhrab və Zöhrab Verdiyev və Nurlan Rahmanov və Lənkəran rayon prokurorluğuna prokuror müavini və prokurorun özü hər dəqiqə mənə hədə eləyirlər. Hər an, hər dəqiqə. Müxtəlif vasitələrlə, hörmətimiz, izzətimiz olan bir adamlarla müxtəlif xəbər göndərirlər. Heç sənin əzizin yoxdurmu, doğman yoxdurmu, niyə cəmaata əziyyət verirsən, çəküldür qırağa. Mən indi sual verirəm, Elçin Məmmədov, sizin başınıza bu oyun gəlsəydi, əgər siz qırağa çəkilərdiniz, Elçin Məmmədov, siz indi qərar çıxarmışsınız, sizə deyirəm qərar. Hansı ki, sizə o qərarı
təqdim edən o işin araşdırmasını cənab Zakir Qarolov olub. İndi mən sizə deyirəm. Siz deyirsiniz orada oğurlu faktı yoxdur, mən də deyirəm oğurlu faktı var. Kim yalan deyir, şərəfsizdir. Kim yalan deyirsə, həyatda o insanın vicdanı yoxdur. Əgər kim yalan deyirsə, sizin müstəndiqiniz səhər-səhər məni hədələyir ki, biz sizlə bilirsiniz nə tonla danışarıq. Mən nə deyirəm? Deyirəm ki, işi kim saxtalaşdırırsa, əzizi ölsün, balası ölsün. Mənim burada məni cəzalandırmaq deyənə nəyi nəzərət tutursunuz? Cəzalandırmaq deyirsə, tutmaq istəyirsə, tuta bilərsiniz. Burada problemin nəsə yoxdur. Bəli, gəlin tutun. Sizin üçün, sizin üçün, tutmaq hasadı üçün ki, siz haram yemisiniz, rüşvət yemisiniz. Həmin rüşvəti qaytarmamaq üçün, bəli, tutmağa əliniz gəlir. Amma bir şey bilin ki, bir şey bilin ki, yetimin də Allahı var. Bilin, sizi kimi zalimlıq eləyənlər çox var idi. Bu günləri çox həbsdədir. Cahangir Hacıyev var idi vaxtı ilə, Eldar Mahmudov var idi. Bu gün hardadılar? Və Tariyel Ələkbərov, Elçin Məmmədov, siz Eldar Mahmudovdan güclü ola bilməzsiniz. Akif Cavdarovdan güclü ola bilməzsiniz. Fazil Məmmədovdan güclü ola bilməzsiniz. Onlara bir günləri haqq ədalət üzün onlara göstəribsə, mütləq sizə də göstərəcək. İnşallah haqq var, ədalət var. Mən Allahın varlığına, ilahi ədalətə inanıram. İnanıram ki, bu iş belə qalmayacaq. Allahın izni ilə, Allahın köməkliyi ilə. Mən bu yaxınlarda biz birbaşa prezident administrasiyasına sözümüzü deyəcəyik Allahın izni ilə. Yenə deyirəm, əgər hüququmuz ölkə səviyyəsində həll olunmursa, ailə olaraq bizim ölkə vətəndaşlığımıza xitam verilsin. Çıxaq gedək ölkədən. Əgər belə bir ölkədə ədalətimizi axtarıb, ədalətimizi, haqqımızı axtarıb, əlimiz cimimizə olacaqsa ki, cimimizə narkotik atmasın bəzi saxta rüşvət yiyən prokuror və onun oğru müstəndikləri. Əlimiz cimimizə olacaqsa, bəli, mən belə vətəndə yaşamaq istəmirəm. Gedərəm inşallah tarihə kimi, elçin kimi rüşvət alan, rüşvət yiyənlər nə vaxt öz cəzasını çəkərsə, vətən mənimdir. Yenidən vətənimə qayıdıb vətənimə xidmət edə bilərəm. Necə olur? Səhər müharibə başlayanda gedin araşdırın. Aprel döyüşlərində mən Akistafada olmuşam. Akistafada, Qazaxda, Gəncədə hərbi çağırış məntəqələrinin hər birinə yaxınlaşıb, hər birinə döyüşə könüllü getməyə hazır olduğumu demişəm. Bu günləri mən, bu günləri mən vətən uğrunda ölə bilərəm, amma vətəndən haqqımı tələb eləyə bilmərəm. Kimsiz siz, Elçin Məmmədov, Tariyel Ələkbərov? Siz haram yiyən adamlarsınız, rüşvət yiyən adamlarsınız. Siz nə haqqınız var ki, bu ölkədə durub qərar çıxardırsınız? Sizə o haqqı bəli bilirəm, dövlət veribdir. Amma sizin haqqınız yoxdur ki, kimsə haqqını tapdalayasınız. Cənab prezident, mən sizin diqqətinizə çatdırım ki, Tariyel və Elçin Məmmədovun cinayətlərini araşdırmağa müstəndiq və prokuror lazımdır. Onların işlərini araşdırmağa sanksiya verməyinizi xahiş edirəm, cənab prezident. Belə olmaz valla. Allahın da olsun belə olmaz. Biz altı qardaşıq, altımız da bu baş verən haqsızlığa görə həqiqətən bezmişik. Ölkə vətəndaşına imtina eləyirik. Bəs bu olmaz belə. İki rayonun prokuroru, iki rayonun prokuroru haqqımızı tələb elədiyimiz üçün bizə olmadığı tənələr qalmadı. Facebook, sosial şəbəkəsindən, emailimizdə bizə olmayan söyüşləri söydürmədilər. Kim söydürüb hamısı özünə getsin, öz ailəsinə getsin. O adam olmadı ki, orada bizə söhüş söhməyə. Olmaz belə. Cənab prezident, sizdən xahiş eləyirəm ki, bu baş verən vandallığı, bu baş verən terrorçuları, bizim üstümüzə Azərbaycanın formasına gələn Paşinyanları, Azərbaycanın formasına gələn Sarkisyanları əlindən bizi alasız. Biz həqiqətənlə artıq bezmişik. Mən bu çıxışımla bir daha deyirəm, mən Tariyel Ələkbərovu məni tutturmasından qorxmuram, qətiyyən çəkinmirəm. Buyursun, tutdursun. Bəli, məni bu dünyaya bəxş edən atamı öldürürsə, mənim tutdurması da normal bir haldır. Əslində tutdurmaq istəməməsə normal olardı. Buyursun, həbs elətdirsin məni. Buyursun, həbs elətdirsin. Mənim tarixə kimi saxtakarlardan qorxum yoxdur. Tarixə kimi saxtakarlardan mənim qorxum yoxdur. Tarixə, o tarixədir ki, mənim Qarabağlı olan atamı çərrətdə öldürdü. Bu günlərdə təzədən durub başqa-başqa adamların əliyinə bizə təzyiqlər eləyir. Olmaz belə. Mən bütün səs yazılarımı burada qoydum. Kim istəyirsə qulaq assın, kim istəyirsə mənim öz messengerimə yazsın, o səsləri hamısını olaraq təqdim eləyim. Əgər mən yalan deyirəmsə, mən həbsimi evimdə oturub gözləyirəm. Baxın, evim nəyə? Mənim evimi də hamı tanıyır. Oturmuşam evimdə, həbsimi gözləyirəm. Buyurun, gəlin həbs eləyin. Əgər bu ölkədə öz haqqımı tələb eləmək mənim həbsimlə reallaşacaqsa, mən həbs olunmağa hazıram. Buyurun, gəlin həbs eləyin. Mən üzümü birbaşa Xozalı rayonundan deputat seçilən Elman Məmmədova tuturam. Xozalı Soyqırım İctimai Birliyinin üzvü olduğum, könüllü üzvü olduğum Xozalı Soyqırım İctimai Birliyinin sədri Şamil Sabiroğlu'na üzümü tuturam buradan. Sizdən çox-çox xahiş edirəm ki, bizim ailəyə qarşı bu olunan vandallığa biganə qalmayasınız.
Hörmətli Elman Məmmədov, biz sizi biz sizi Milli Məclisdə olmağınızdan hər birimizin belə deyək imzamız var. Bu günləri mən də sizdən bir vətəndaş olaraq haqqımın qorunmasına mənə kömək eləməyinizi sizdən xahiş edirəm. Əks halda mənim həbsim gündəmə gəlir. Hər gün, hər an, hər dəqiqə təzyiqlər var. Mənim həbsim olandan sonra artıq bilirsiniz ki, qohum əqrəbə də buna durası deyil. Çünki ona görə durası deyil ki, hər kəs bilir ki, bizi tanıyan, tanımayanla hamısı bilir ki, ortada bir ədalətsizlik var. Bilirsiniz necə baxırlar? Sanki Tariyel Ələkbərovdur, Elçin Məmmədovdur. Bunlara cəmiyyətimizdə olan insanlar, prokuror orqanlarına olan bəzi o rüşvət xorlara yad edirlər kimi baxırlar ki, elə bil ki, bunlar bu saxtakarlığı eləyə bilərlər. Hamı deyir ki, söz tükənə deyir ki, qardaş, sən nə qoyub nə axtarsan? Bu ölkədə haqq ədalət var. Bəli, mən sübut eləmək istəyirəm ki, bəli, haqq və ədalət var. Əgər haqqını ədalət çərçivəsində tələb eləyirsənsə, bir gün mütləq sənin haqqın özünə veriləcək. Mən nə bu haqq uğrunda savaşıram. Bəli, ölsəm belə yenə savaşasıyam. Çünki mən haqqımı Tariyel kimi, Elçin kimi evinə rüşvət aparanlara vermərəm heç vaxt. Nə də İlqar kimi, İlqarın arvadı, arvadın qızını oğurluğa dəvət edən İlqar kimi bir adama mən heç vaxt haqqımı vermərəm. Bəli, İlqar Quliyevin, bəli, indi bizim dükanla, belə deyək, faizə verdiyi ilə bağlı səs yazısı var. İndi mən onu təqdim eləyəcəm burada. Gəlin qulaq asaq. Əmidir, avarla yox. Əmi kimdir? İlqar. Hə, tamam, əmi neydəsə? Al, bacını, sağ ol. Sağ ol, avarla, hə. Sağ ol, magazin getirəmişsin ki sən. Ucuzluğa, bir dəfə getirmişsən, rəst olun. Nəyə getirmişsin? Nə, öyünlərdə getirmişdim, kofta bacım hamilə dolu istəyirdi. Onsun kofta almağa getirmişdim. Bir də əmi, okulu düzəltmişsəm, mən necə eləyim? Onu sən saxla özündə, heç nə. Həbə, mən nədə verəcəm sizə? Mən özüm gəlib götürəcəm, heç sən saxla. İndi sən ardasan, əmi? Ha? İndi sən ardasan? Dayan. Dəlləbaqdasan, təhsərdəsən. Yox, ev, ali evdəyəm. Hə, nəyinə? İndi nə vaxt gələsin rayona, inşallah? Gələcəm də, sən heç kimə, heç nə, bax, şübhəsə düşəmə. Narahat olma, heç kimə sən demərəm. Siz gəlin, oxun məndədir, mən sizə tapdıracaq. Yaxşı, sağ olun. İndi o bir sənə qulaq asaq. Sən nəsə soruşma var ki orada? Orada, magazində. Yox, heç nə soruşmayıblar, necə? Yox, nəmin belə şərşəbədə çox sözlər danışırız da. Yəni, deməyəm odur ki, bizəm... Hörmətli dostlar, qulaq astınız mı? Bu adam açıq-açığına orada oğurluq eləyir. Qızları telefonla oğurluqların necə olunduğunu müzakirə eləyir. Haradan hara verildiyini, mebelə verildiyini, nəyə verildiyini müzakirə eləyir. Cəlilabad rayon prokuroru Elçin Məmmədov və Lənkəran rayon prokuroru Tariyel Ələkbərov qərara gəlir ki, burada oğurluq yoxdur. Nə var, siz səsi qanunsuz yazmışsınız. Biz səsi qanunsuz yazmamışıq, siz rüşvəti çox almışsınız deyə belə qərar çıxardırsınız. Güya biz bunu bilmirikmi? İndi mənim səsimi Lənkəran rayon prokuroruna zəng vurmuşam. Bəli, demişəm saxta qərar çıxardan. Olsun belə, şərəfsizdir. Mənə deyir ki, sənin bu səsindən səni verəcəm məhkəməyə. Sənin həbs elətdirəcəm. Orada müstəndik, təzə bir müstəndik gəlib. Bilmirəm o kimdir. Başa düşmədim. Bu hansı oyundur? İndi burada Lənkəran rayon kuratoru var. O kuratoru var, baş prokurorluqda oturur. Onun danışığı var məndə. Bir yerdə danışırıq. Yox, onsuz da, nədən var, ikinci alını verəm.
vergidən. O vergidən nə zəng eləmişdilər bizə. Biz də dedik ki, rəsmi müraciət eləyin, çağırış göndərin, biz gələk. O da heç rəsmi çağırış, adresiz adı götürdü ki, zəng eləyəcəm, zəng eləmədi. Amma bir bir şey var, Zahur müəllim. Vergidən biz deyilmişik, vergiyə bizim 100 milyon borcumuz var. Bunu deyək belə də, 100 milyon borcumuz var. Bu əsas verilmiş ki, ilqar elədiyi uğurla ilə bağlı kapitala sorğu göndərilməsin. İndi mən onu deyirəm, mən də bilirəm ki, bu əslində bu vergi oyunu tarih atdırıb ortaya ki... Tam qanunlu araşdırma gedir də, biz hər şeyi yoxluyduq. Məllim, yaxşı, qanunlu araşdırma gedirsə, bu 6 ay müddətində kapitala niyə sorğu göndərilmiş, vergiyə göndərilib? Olmazdı mı ki, ikisinə bir eyni vaxta göndəriləydi? Kapitala göndərilmiş, baxın o vaxt sorun, Cəllabat göndərilmiş. Göndərilməyib. Cəllabat göndərib şeyə, beynəlxalqa, beynəlxalqdan deyib özləri çıxardım. O deyir ki, mən beynəlxalqdan pul götürməmişəm. Cəllabat da hər şeyi boynuna alıb, Cəllabat da tarihi ilə sövdələşib aradan çıxıblar. Yəni, bu aydın məsələdir. Yaxşı. Prosti, mənə bir şey deyir, sual verir. Məllim, sizdən çox xahiş eləm. Yəni, cinayət ki, açılmaması ilə bağlı ola bilərmi ki, qarşı tərəf şey verməsin? Yəni, kapitaldan soruya cavab verməsin. Hədə olur. İndi yaxşı olursa əgər, cinayət üçün atılmasına, bunun cinayət üçün... Atılması üçün hələ bir dəqiqə bizdə şey yoxdur. Yəni o səhvlər əsas sayılmır. Yox, hələ ki şey yoxdur. Yox, mən onun üçün, o yazılan səhvləri var, o deyir ki, atam nə qədər götürə bilər, atam nə qədər görüm, qız deyir ki, görüm atam təhlükəli məqamı keçib, atam nə qədər yiyə bilər. O da deyir ki, patologu yeyik 4-5 min. Yəni bu söz əsas, bu yazılan sənətləşmə olmuyor. Hop burada səs yazısı var. Özünün səs yazısı var. Sənətləşməni vaxtında siz aparsaydın, yəni olsaydın. Məllim, mən sizə güvənmirəm. Məllim, siz mənə güvənmirsiniz. Mənə o info vermişsiniz. İki səfər aparım onu ver falan kəsə. Mən də aparsam yollayayım. Sənətləşmə olsaydı, sənətləşmə. Onlar yoxdur var sizə. Məllim, Gülər Əhmədova həbs olunanla güvə sənətləşmə var idi. Orada bizim işimiz sənətə düşür də. Sənətlə, belə bu belə işlər sənətlə. Zaur müəllim, sənə qurban olum. Gülər Əhmədova ilə Elşad Abdullayevin arasında baş tutan məsələdir də heç ortalıqda sənəd yox idi. Qanunun cinayət başlayaq məsəl üçün verək məhkəmədə bəraət verəcək. Məllim, siz cinayətçi başlayın, həmin kapitala sorğu göndərin. Görün kapitalın daşının altına hələ bir 30 min çıxır yoxsa çıxmır. Çünki bunu Təbriz var, Təbriz özü də bilirdi ki, onlar sövdələşir. Təbriz bizə deyir ki, səsi var mənə. Təbriz mənə deyir ki, siz niyə narahatsınız? İlqar bəlkə o pulu yerdə atasız kapitalla göndərib. Bunu öyrənə bilirsə, kapitala niyə sorğu göndərmir? Yaxşı, qoyun da araşdırsınlar. Zahur müəllim, bir də bir şeyə sual verim. Zahur müəllim, çox xahiş edirəm. Yenə deyirəm, biz əsaslı öz şikayətimizi vermişik. İfadəmizə də vermişik ki, bu adam may ayından dekabr ayına qədər Kapital Bank üzərindən pullar götürüb. Siz cinayət üçün başlayın, verin kapitala sorğu, görün kapitala nələr çıxır. Amma əgər siz o səslərinlə əsassız və yaxud da qanunsuz olduğunu deyirsinizsə, da mənim sözüm yoxdur. Yox, yəni sənətlər olmalıdır ki... Məllim, məllim, üzr istəyirəm, sənət yoxdur ortalıqda, mən bir cinayət eləmişəm. Ortalıqda sənət yoxdur, mən sözlə gəlməliyəm. Bu cinayət başqa, hər bir cinayətin spesifik sənətləri var. Qurban olum sənə, bu adamı qoymuşum, məllim, qurban olum sənə, bu adamı ki, bitsin nədir? Məllim, işidir, 125-dir, bunlar fərqli-fərqli. Məllim, üzr istəyirəm, bu bilirsən nədir? Etibardan su istifadə eləmə. Üzürsən, başqasının etibarından su istifadə eləməli bunlar. Bir vaxtımız almayaq da birbirimiz. Qoraqdırsınlar, mən deyəcəm bir də şeylər. Çox xahiş eləm, deyin ki, eləsinlər. 4 ay biz üzüm onu işidirəm. Bugün artıq 2018-ci il Seyyidə Oca Ordular günündür sabah. Hələ də olmayıb hələ. Yaxşı, sağ olun. Dostlar, qulaq asırsınız ki, bu hansı səviyyədə baş verir? Qulaq asırsınız, mən burada ad çəkmək istəmirəm, qoy məni prokurorluğa dəvət eləsinlər. Prokurorluq da çox nüfuzlu bir adamın adından Tariyel istifadə edir. Tariyel vaxtı ilə onun işçisi olub. Tariyel deyir, mənim arxamda durur. Elçinin arxasında Tariyel durur. Yəni, bunu mən bilirəm ki, elçinin arxasında Tariyel durur. Bu boyda fakt, sübut, səslər ortalıqda ola-ola, bu günləri oğurlar çöldə gəzirsə, vay bizim halımıza. Belə çıxır ki, ölkədə hansısa bir işi gör, bir cinayəti elə, apar pulunu ver, canını tutar. Temboylu ortalıqda fakt və sübut olsun. Deməli, bu kurator, Cəllabadın Lənkəranlı kuratoru, Zaur müəllim mənə deyir ki, sizin sənətləşmə olmayıb. Deməli, əgər mən bir adamdan 10 min pul almışam, sənət olmayıbsa, ortalıqda onu atmışamsa, yemişəmsə, dələcüzlük eləmişəmsə, kimisə etibarından su istifadə eləmişəmsə, belə çıxır ki, sənət yoxdursa mən həbs olunmalı deyiləm. Mən çöldə gəzməliyəm, eləmi? Bu doğrudan absürddür, çox absürddür. Burada əsas məsələ bilirsinizmi nədir? Ən diqqət çəkən məsələ odur ki,
Bu 2 il ərzində Kapital Banka niyə sorğu göndərilmədi? Qoy mən sizə deyim, tam səmimi deyim, hər kəs bilsin. Bizim sadəcə arxamızda duran yoxdur. Bizim arxamızda duran yoxdur. İlqar Quliyev bizdən uğradığı pulla, bizim mağazadan uğradığı pulla, yəni Sədir Əhvə binənin pulla getdi apardı, 17 min Tariyelə verdi, 6 min Lənkərana verdi, 6 min manat Lənkərana verdi. Bizim pulumuz yoxdur. İlqar gil bizdən küllü miqdarda pul uğramışdılar. Həmin o İlqar bizdən küllü miqdar pul uğramışdı. Bu günləri həmin İlqargil müəyyən yerlərə aparıb, həmin pulu verib, canlarını qurtarırlar. Xocalı rayon məhkəməsi var idi, həmin ona apardı, pul verdi, verdi ona pulu, oradan canını qurtardı. Xocalı rayon məhkəməsinə verdi, Xocalı rayon məhkəməsinə öz xeyrinə qərar çıxartdı. Hələ də qərar çıxartdı, hansı ki, o vaxt o qərar çıxartdı ki, bizim işimiz Lənkərana gedirdi. Bizim işimiz Lənkərana getdiyi müddətdə, bu adam getdi, məni onlara oğru deməklə bağlı mənə cərmələtdi. Qulaq asırsınızmı? O boyda səs ortalıq dolula. Mən cərmələnmişəm. Niyə cərmələnmişəm? Oğruya oğru demişəm. Bəli, Ülviyə doğrudur. Onun bacısı Jalə doğrudur. Ləman doğrudur. Anası Nurudə doğrudur. Atası İlqar doğrudur. Bunlar hamısı oğrudur. Qoy gitsinlər bir də versinlər məhkəməyə. Məni öldürsələr də mən bu sözü deyəsəm. Bunların hamısı ailəyə oğrudurlar. Birləşib oğruluq eləyiblər. Bunun hamısı ilə bağlı səs yazıları var. Jalə telefon, onun balaca qızı Jalə telefon alıb, telefon dükanından danışığımız var, hamısı səs yazısına durur və işə əlavə olunub. Orada işçilərin öz etirafları var, orada oğurluğun nətər baş verdiyin, İlqar pulu nətər çıxartdığın, malı nətər çıxartdığı ilə bağlı fakt sübutlar var. Cəlilabad rayonunun müstəndiqi oğru Zöhrab Verdiyev və Nurlan Rəhmanov, orada işçilər var idi, onların məndə izahatları var. Özləri yazıb qollayıblar. Onlara təzik eləyib, onların ifadəsini dəyişdirmişdir. Bəli, bütün bunlardan sonra baş prokuror cənab Zakir Qaralov işi götürüb Lənkərana göndərdi. Amma bu günlərdə görüldü ki, Tariyel Ələkbərov və Elçin Məmmədov cənab baş prokuror Zakir Qaralovun qərarına belə hörmətsiz yanaşır. 11 ay ərzində bir istintaq hərəkatı aparılmadı. 11 ay ərzində. Artıq 11 aydır ki, bir istintaq hərəkatı aparılmadı. Heç bir istintaq hərəkatının aparılmasından söhbət gedə bilməz. Heç bir istintaq hərəkatının aparılmasından söz gedə bilməz. Bir dəfə dəvət olunmadıq. Həmin qardaşımın şərki vardı, Əliyev Əli Əlirza oğlu. Onu orada görürsünüzmü, deyirəm ki, niyə dəvət eləmirsən? Birinci deyir, dəvət eləmişəm, sonra deyir, yox eləməmişəm. Sualdan yayınır. Sonra deyir ki, bu iş Cəlilabadda araşdırılır, biz bu işi niyə araşdırırıq? Yaxşı, bəs baş prokuror bu işi ləğv eləyib, necə göndərmişdi Lənkərana? O çox maraqlıdır. Burada var, o ərzələrdən var burada. Mən onu təqdim eləmək istəyirəm. Çünki sənədlərin arasında çoxdur. Onu mən tapa bilmədim dostlar. Mən bir daha qeyd edirəm. Ölkədə həqiqətən analoqu olmayan bir saxtakarlıq baş verir. İki rayonun prokurorluğuna, Lənkəran və Cəlilabadda. Elçi Məmmədov, siz bu saatda bilirəm ki, oturub mənə baxırsınız. Oturun, baxın. Mən bir daha qeyd edirəm. Bu işdə cinayət yoxdursa, bütün dediklərim sözlərin hamısı əgər varsa, yoxdursa mənə getsin. Varsa, bu işə xitam verənlərə getsin. Qoyun getsin. Sizin arxanıza da mən əvvəldən yazmışam, səs yazılarda durur, ərzələrimdə də var, ərzənin kopyası durur. Əvvəldən qeyd eləmişəm ki, sizin Tariyelə dostluq münasibətləriniz var, siz heç vaxt bu işə ədalətlə araşdıra bilmərsiniz və bir daha qeyd edirəm, bu işə görə kim rüşvət alıbsa, balasının və nəvəsinin boğazında qalsın, Allahın izni ilə qalacaqdır. Bunu biləsən ki, heç bir halda bu boyda faktdan sonra biz bu işin arxasından çəkiləsi deyilik. Sizin təhdidlərinizlə mənə vız gəlir valla. Allah hamd olsun sizin təhdidlərinizin birindən qorxmuram. Həbsdə də yataram, amma kişi kimi yataram. Balama haram çörək yedirmərəm. Oğlum böyüyəndə ona demərəm sənin altına maşını nə ilə qoymuşam. Oğlum sual verər ki, aldığım 500 manat maaşdı, 100 minlik pulunu bu maşını mənim altına nətə qoymuşam. Bax, o sual sənə verilə bilər, mənə yox. Elçin Məmmədov, sənlə artıq Tariyelin yolun getdin. Tək sən yox, sənin mavinin Vəli müəllim səndən betər getdi. Çünki mən əvvəldən bilirdim. Deyirsən ki, qardaşıma deyirmisən ki, Kapital Bank soruya cavab vermir. Kapital Bank soruya cavab vermədiyin işin üstünə tikib verərsiniz bizə. Görərik ki, orada Kapital Bank soruya nətər cavab verməyib. Saxtakarlıq eləyənin bir də balası ölsün. Gedin, saxtakarlığınızı biraz da davam edin. Amma bilin ki, bu ölkənin rəhbərliyi var. Sizin heç vaxt elədikləriniz sizə qalmayacaq. Elçin Məmmədov, bunu biləsiniz. Hörmətli dostlar, dinlədiyiniz üçün təşəkkür edirəm. Minnətdaram. Var olasınız. İnşallah, mən inanıram ki, ədalət qalib gələcək, haqq qalib gələcək.
Heç bir halda nə olur olsun, zalim haqqa qalib gələ bilməz. Fürön gələ bilmədi. Səddam gələ bilmədi. Bəşər Əsəd bu gün gələ bilməyib. Bin Əli gələ bilmədsə, siz də gələ bilməyəcəksiniz. Tariyyəl Əkbərov və Elçin Məmmədov, sizin imkanlarınız onun imkanlarının yanına toz qədərdir. Siz də qalib gələ bilməzsiniz. Siz bu günləri fürönlüyə eləmək istəyirsinizsə, zalimlıq eləmək istəyirsinizsə, buyurun zalimlığınızı eləyin. Amma siz bu zalimlığınla heç nəyi ortalığa qoya bilməzsiniz. Siz fak saxtakarsınız, siz fak cinayətkarı müdafiə eləyən cinayətkarsınız, Elçin və Tariyyəl və onun saxtakar müstəndikləri və Vəli müəllim, siz bəli, cinayətkarı himayə eləyən məmur özü cinayətkardır. Ölkə qanunlarına belə göstərir. Sizin hər birinizin haqqına müstəndik araşdırması olmalıdır. Yuxarıdan sanksiya gəlməlidir. İnşallah da buna nail olarıq. Çox sağ olun dostlar. Təşəkkür edirəm.